Tan kaşı. Çeçen onu köy. Ay bak derler. Narhan oldu dedi. Kaşı. Gel görmeye gel. Gel biraz. Hesabız. Sen daldan çekirsen. Yo ben. Otur hadi. Şurada mı? Şurada arkadaşlarım var. Sersin olmaz kadar güzel bir şey var. Gazete şurada olacak. Orada yapma galiba. Sağ. Bir dakika. Bir dolaca aşk ve sen de tel. Bugün Avgust ayının 11'i. Bəxtiyar müəllimin Şəkidəki evində qonağıq. Bizdən əlavə xeyli qonaqlar var. Canlı yayım. Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Rəşrət müəllim. Bəxtiyar müəllim, özünüzü necə hiss edirsiniz? Allaha şükür. Allaha şükür. Yaradıcılıq işləri necə gedir burada? Bir piyes yazıram. Ha. Keçən il gələndə siz, mən hər il gələndə siz burada təzə bir piyes yazırsınız. Onu qəsdən saxlayırsınız yayda burada yazmağa, yoxsa elə vaxt? Yayda belədir ki, mani olan olmur, rahat. Piyes də belədir ki, gərək tamam boş olur, tamam, hər şeydən uzaqlaşır. Amma indi qəbrunuza gələn cəmaat, sizin seçiciləriniz də çoxdur da, o da biraz mani olur. Hə, ona görə də həftədə bir gün təyin eləmişəm. Beşinci gün qəbul günümdür. Elə sağ ol, onu görürüm, ayrı günlərdən onu qəbul günü hamısı. Hə, hər gün gəlir. Yox, mənim yadıma gəlirsiniz, hər dəfə Şəkidən qayıdanda qəzetlərin hansındasa silsilə şeirlərlə çıxış edirsiniz. Onlar da hamısı yayda burada yazılan şeirlər var. Bu il yenə olacaq o? Hə, olacaq. Təxminən bir 10-a qədər şeir yazmışım. Yaş təsir eləmir ki, Bəxtiyar müəllim. Valla, deyim ki, adı vaxta belə qocalığı hiss edirəm, yorğunluğu. Amma masa arxasına keçəndə sizi inandırıram, elə bir 25 yaşında olan. Biraz o bənzətməsi düz olmasa da, bu içkiyə meyilli adamlar, amma maşın sürən adamlar. Bir də görürsən, elə belə kənardan baxırsan, görürsən ki, belə də içib eləyib. Amma rolun arxasına, sükanın arxasına keçəndən sonra hər şey yadımlar. Düzdür, düzdür. Bir qalır yol, bir də özün. Düzdür, düzdür, düzdür. Sən özün şairsən, sağ ol. Sağ ol, bilirsən, daha olur. Sənətdir, müəllimin. Bir dənə küçə adları komissiyası yaratmışdır. Mən də vardım. Çəkir, onu deyim. Küçə adları, yer adları. Və Bəxtiyar müəllim də o komissiyanın üzvü idi, mən də onun üzvü idim. Rəhmətli Mirzə müəllim də oranın üzvü idi. Mirzə İbrahimov bir ara başlamışdı. Elə bəli. Sonra bir gün dedilər ki, bu, mən işitdim ki, Memar Hüseynov yoxdur, Hüseynov, Mikaildir. Hə, Mikail deyəsən onun adına məsələ qaldırıblar ki, öz sağlığında ya yaşadığı küçəyə, necə doğulduğu küçə, bunun adını versinlər yoxsa nə? Mən onda ciddi şəkildə, yazarafada yadımda deyil, bilmirəm, Bəxtiyar müəllim bəlkə orada yoxdur. Dedim ki, elə adamlar var ki, onlara, məsələn, doğulduğu yerə, oxuduğu məktəbə, sağlığında da onun adını verilmiyorlar. Bilirsiniz, bu çox yanlış bir fikirdir. İnsan gərək öz istəyir, dünyasını dəyişsin, ondan sonra onun adına nəsə verilsin, adı əbədiləşdirilsin. Bu, kim qoyub bu qayda qanunu? Niyə görə özü yaşayanda onun doğulduğu məktəbə onun adı verilməsin? Ya onun, deyək ki, bu evdə Bəxtiyar Vahabzadə yaşayır. Belə, mən zarafatda dedim, məsələn, Mirzə müəllim buradadır, Mirzə İbrahimovdur. Mirzə İbrahimov artıq canlı klasikdir. Bunun adını bəyəm, indi küçə verirsə, pis olar. Gördüm, Mirzə müəllim deyir ki, mən tamamilə sadırlə razıyam. Yaxşı. Özümə görə demirəm, deyir. Amma əzində yəqin özümə görə də deyirdim. İndi ona görə, elə şeylər var ki, onu gözləmək lazım deyil ki, məsələn, orada nəsə eləmək olar. Biz demirik, hamı şey kimi olsun, Səfər Murad Niyazov kimi. Onda bütün Türkmənistan onun heykəlləri ilə doldur.
Kaynanasına heykel koydu. He. Onun... Orada olmuşuz. Nerede? Bahtiyar. Yok, olmamışım ama o evle bağlı Bahtiyar müəllimin xatirələrini yani eşitmişəm. Yani danışıb o ev, o evin başına gələn müsibətlərdən xəbərim var. Mən xahiş edərdim ki, orada olasınız. Ora bir ayrı dəfə gələcəm. İndi çünki yolda bizi gözləyirlər. Bunlar yolda danışdılar. O İsmaillıda Musa Yağub. Musa Yağub gözləyir. Ha şübhəs mən axı gündürdən bilirəm ki, gələsiz bura. Altın tamamada mən deməli dəqiqləşdirmişik. Güdər bir çörək yiyəlik, sonra gələsiz. Buradan bərəkətli süfrə və buradan da adlı çörək az bir şəkildə daha tapardım mən. Onun üçün elə hesab eləyirəm ki, doyunca bir çörək yedi. Yəni bu süfrə ilə Bəxtiyar müəllimin qapısı ev qapısı, bu süfrəsi də Şəkinin süfrəsi. Heç şübhəsiz, onu elə də qəbul edirik, amma yenə... Sağ olsun, söhbət çox doymaqdan, az doymaqdan getməyəcək. Siz elə bizim Rüfət bəyə biraz yardım edin, o işləri başa çatsın, o yer məsələsi... Çatacaq hamısı, hamısı, hər şey başa çatacaq onu. Hə, ondan sonra o qaydasını elə biz İnşallah. Çörək yeməyə verəm hər şey. İnşallah. Hə, Bəxtiyar mənim. Deyirəm ki, mən hara gedirəmsə Rusiyada olur, Rusiyada edim, bayaq söhbət edirəm. Hara gedirəmsə, harada bir tək bir Azərbaycanlı varsa, orada hükmən Bəxtiyar müəllimin söhbəti var. Çünki bugünkü Azərbaycanlıların yəndən yaxşılarını deyirəm də. Hamısının beynində, şuurunda, ürəyində bir Bəxtiyar Vahabzadə var. Hamısının formalaşmasında onun rolu olur və xoşbəxtçilikdən o da Şəkinin yetişdirməsidir. Mən o bizim Qalaqında onu balaca evin görəndə həmişə heyrətlənmişəm. Şəki az-az yetirir bəlkə, amma yetirdikləri nəhəng olur. Sabit Rəhmana deyir muzu yazmış. Bir xahişim var ki, imkan daxilində baxmış, biz onun qədrini bilmək bir cavan gəlir. Aydın Məmmədov ilə bağlı, yəni onu da xatirəsinə bədiləşdirmək üçün Şəkidə nə isə bir iş görmək lazım. Mütləq düşünərik. Çünki Aydın çox qiymətli bir zaman. Çox qiymətli adamıydı. Allah rəhmət eləsin. Körpü idi, canlı körpü. O Vaqif vardı bir şair. Vaqif İbrahim. Bəli. Vaqif İbrahim. Onun adına bir şey var mı? Küçə var. Küçə var. Dəmir Çıradan adına var mı? Var. Var, var. Aydının adına, Aydının adına da olmalıdır hükmən. Bir dəfə yazıçılar planında bir yığıncaq keçirildi. Rusiyadan da gəlmişdilər yazıçılar. Nəsə ədəbiyyatın çox ciddi bir problemi müzakirə olunurdu. Aydın da dalğın fikri həmişəki kimi ölkədə gəldi ora çıxdı və bu söhbəti orada işlədi. Yəni Anam. Orada qəfildən qatıldı. Bəxtiyar evin aşına iki qaşıq yemək olardı. Amma sonra orada bir qarlaq çıxış elədi. Bütün gələn məlumusunun ağzı açıq. Çox ağırlı olan. Təfəkkürcü bir adam. Xüsusi xidməti olmuş. Əşrəf müəllim. 600-dür da. 600 olan yaşlı tanıdır. Yox, indi 800-ə yaxın. 800. Mənim yeganə, ən yaxın qardaşım, evladım kimi sevdiyim bir kişidir. Çox sağ ol. Həm ruhən yaxını, həm fikrən yaxını, həm də bir insan kimi mənim üçün ən doğma adam Yaşrət Fahandır. Bir nömrəli doğma adam Sabirdir. Allah onun ailəsinə xoşbaxtlıq versin, özün Allah xoşbaxtlıq versin. Çox sağ ol. Bayaq deyirəm, ay qızım. Burada yeddi adamından xilas elədim də, bu Şəki hadisələri. Getdim prezidentin yanına, o da icazə verdi. Yeddi adamı da özləri verdilər mənim əlimə ki, bax, bunları azad edin belə. Qazet yazdı ki... Bəxtiyarın qovumlardır bu. Bunlar hamısı Bəxtiyar. Bax, bu dərəcədə yazdılar ki... And olsun Allah. Bəxtiyarın heç tanımırlar. Bu sıfır haqqı birini tanımırlar. İsra gün biri gəlib bura, o adı neydi o? Bura gəldi, mənə təşəkkür elədi. Bir nəfər yaşlı kişi gəldi, dedi, Allah sənin balanı sağlasın, mən o vaxt sən xilas eləmişsən. Abala adındadır filan, hansı məhlədəsən filan məhlədir. Mən bunun üzünü birinci dəfə görürüm. Da bu boyda böhtan olmaz, bu boyda böhtan. Mənim elədiyimin üstünə kölgə salmaq məsəl düşür ha burada. Onu kölgələsinlər. Elə adlar var ki, öyle şey götürmürüz, sən haqq kızlar kim verir? Vallahi hayır, sabit. Əsəblərini ki oynadırlar, əsəbləşdirirlər, ümumi azaldırlar. Bakıda bir adam əgər bunu oxusa, ya Lənkəranda, ya bu... Nə bilir, nə bilir, necə şəkilidir, qohumudur. Özü millət özü də helədir, xarakterizə. Öz qohumunu buraxdıranlar.
millet üzerlerinde Bəxtiyar Özgoğlu'nu bıraktı. Bəxtiyar müəllim hələ bir qovma haqqında ya Bəxtiyar müəllim ailəsi andosanlar, mağdur şəmin sözünü. Ama söz deyirdi Bəxtiyar müəllim, kimin haqqında? Bir getirin, biz zəlil gəlir bura, heç de ben deyelim. Götürür, zəng vurur, elə bil ki onun doğmasıdır. Mən tanıyıram axı Bəxtiyar ki, yəni bu elə adamdır, bunun için fərqi yoxdur. Kimdir, nəçidir? Ama oradakilerin bəziləri elə hesab edir ki, Bəxtiyar müəllim zəh vurursa, bu onun nə idisə? Heç bir şey deyir. Hiç ağlıma da gelmez. Psikologiyamız elədi. Benim bir müəllimin oğlunu tutmuşdular, şərə düşmüşdü. O vaxt adam ölmüş işi vardı. Buna ölüm hükmü kəsmişdiler. Bu da geldi, benim ədəbiyyat müəllimi olub, 5-6-cı, 7-ci. Benim yani, hayatta gözümü bu kişi açıb. Geldi, dedi ki, belki sən mənə kömək edirsin. Dedim, benim ne kömək imkanım var ki buna. Dedi ki, Süleyman Rüstəm, Ali Sevdin sədirdir, belki sən ona deyirsin. Ben doğrudan Süleyman müəllimlə o kadar da açıqlığımız yoktu ama tanıyıp ben tanıyıp zeng vurdum getirdim kişinin yanına. Buna danıştım bu benim müəllimdi, özdəkası bir kişidir falan dedi. Dedi yaxşı ben baxım o bana bir ərsə yazsın. Ben belki bunu milli müzakirə Ali Sevdin ərsə deyəkində bunu məsələni kaldırdım. Ərsə yazdı Süleyman Rüstəm doğrudan da Ali Sevdin o rəsə deyəkində üzvləriyle danışmışdı və rəsə deyəkdi. Bu kişinin məktəb, müəllimlik, pedagoji xidməti, uzun illər çalışıb, Ucqar rayonlarda, kətlərdə. Bunu nəzərə alıb, bunun işini, ölüm hökmünü dəyişdirib, elədilər 15 il. İndi o uşaq çıxıb eləyib. Sonra ən maraqlı hissəsi oldu ki, sonra Süleyman müəllimə zəng vurdum ki, Süleyman müəllim, o müəllim gəlib bura, gəlib sizi görüb sizə bir təşəkkür eləmək istəyir. Dedi ki, benim yanıma neyə gəldi, bana deyin, ver, bəyər bir şey varsa elə sənə versin, ben sənə. Deyin, hem şey var, sağ ol. Dedim Süleyman müəllim, bu sizə şifahi. Bu yoxsulun biridir. Yoxsulun biridir. Onun yol pulu olmurdu, rayonundan gəlirdi. Cibinə mən pul qoyub, onu qaytarıram, deyirəm. Onun neyi var, mən istəyirəm, ona görə qayış eləməmişəm. Bu gəlib sizə dilağız eləmək istəyir, şifahi. Gördüm, hətta axsaqqalımızın da beynində o var ki. Bu təşəkkür rəhəm. Ancaq olsun. Nəsə verməyin ona. O günü haqqı. Heç ağlıma gəlməz. Heç ağlıma gəlməz. Yaxşı. Ya Allah. O lenti. Elə buranın ləzzəti sizdir. O lenti yaddaşında qalsın ki. Ən gözəl söz siz dediniz. Mənim ürəyimə tikan çıxardınız. Bugün gözəl bir gün yaşadık burada. Sağ ol. Mən keçən ildə bura gəlmişdim. Deyəsən ondan əvvəlki ildə. Allah Bəxtiyar müəllimə burada Əşrəf müəllim deyən kimi bundan sonra bu əsrin ortalarına kimi ömür versin. Hər ildə Allah bizə qismət eləsin. Gəlib onu burada ziyarət edəcək. O da ocaqdır və həmişə də ocaq olacaq. Azərbaycan durduqca bu evdə duracaq və bu da həmişə Bəxtiyar müəllimin adı ilə bağlı bir ocaq kimi yaşayacaq. Amma özü ilə bir yerdə istəyir də. Çox sağ olun, çox sağ olun. Sağ olun, Bəxtiyar.